Salam, Azərbaycan dilində xəbərlər proqramı 18.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Parlamentdə növbədən kənar iclas keçirildi. İclasın açılışını parlamentin sədri Kaxa Kuchava edib. Növbədən kənar iclas saat 12.00-a təyin olunmuşdu. Lakin səs-küy və qarşıdurma səbəbi ilə 15.00-a dək başlamadı. Müxalifət nümayəndələri parlamentin sədrinin yerini baş tutaraq, baş nazirin istifa verməsini tələb etdilər. Müxalif deputatlar parlamentin növbədən kənar iclasını etiraz işarəsi olaraq tərk etdilər. Salome Samadaşvilini də qeyd etdiyi üzrə bugün iclas salonunda əksəriyyəti tək qalmalıdır. Gürcüstan parlamentinin sədri Kaxa Kuchavanın sözlərinə görə, bugün qanunverici orqanda baş verənlər bir tək düşmənin maraqlarına daxil ola bilər. Kuchava bildirib ki, müxalifət nümayəndələri əksəriyyətinin razı olduqları tələbə prosesi pozmağa çalışırlar. Kuchava müxalifətə müraciət edərək, Gürcüstan üçün ən vacib olanı Avroatlantik inteqrasiyanı təhqir etməyə çalışmamağa səsləyib. İclasın başlamasına dək parlamentin iclas salonu yaxınlığında fiziki qarşıdurma yaşandı. Münaqişə birbaşa plenar iclas salonunda davam etdi. Müxalif deputatlar parlament sədrinin yerini tutdular. Hökumətin oponentləri bildirirlər ki, deputatlara parlamentdə sessiya keçirməyə icazə verməyəcəklər. Milli Hərəkatın üzvü Tina Bokçava bildirir ki, ölkədə növbədən kənar seçkilərin təyin edilməsi və xalqa qarşı zorakılıq törətməyəcək hökumətin seçilməsi vacibdir. Buna dək mətbuat nümayəndələri qanunverici orqana daxil olmağa çalışdılar. Polislər onlara bunu etmək imkanı vermədilər. Parlamentdəki müxtəlif müxalifət partiyalarının nümayəndələri qeyd edirlər ki, jurnalistlərin daxil olması üçün buraxılış vərəqləri verilib, lakin onları yenə də binaya buraxmadılar. Baş nazirə verilən ultimatum müddəti saat 12-də başa çatdı. İraqli Qaribaşvili istifa verməyi planlaşdırmır. Hökumətin iclasında o bir daha Leksol Aşkaravanın ailəsinə baş sağlığı verib. Onun sözlərinə görə bütün suallara cavab verilməsi üçün məsələyə müstəqil beynəlxalq ekspert qoşulacaq. Baş nazirin sözlərinə görə ola bilsin təxribatçıların arasında revanşist radikal qüvvə də dursun. O, niyə jurnalistlərə operatorlara məqsədi yönlü şəkildə hücumun edilməsinə dair sualın legitim olduğunu bildirib. Baş nazirin də qeyd etdiyi üzrə istintaq cavabı verməlidir. Qaribaşvili bütün zorakılıq törədənləri nümunəvi şəkildə cəzalandıracağını bildirib. İraqli Kobaxidzə müxalifəti Aleksandr Laşkaravanın vəfatı məsələsi ilə siyasi spekulasiyaya da ittiham edir. 19 apreldə bu insanlarla deeskalasiya və depolarizasiya yönəlmiş siyasi müqavilə imzaladıq. Buna baxmayaraq, bu adamlar jurnalistin ölümü ilə xal toplamağa və bütün bunları etməyə çalışırlar. Onlar hər şeyi siyasi müqavilənin əxlaqı pozurlar və bütün qırmızı xəttləri keçirlər. Bu, mənəviyyətdən uzaqdır. Buna cavab veriləcək. Qanun pozulsa hüquqi, geridə qalarsa isə siyasi, deyə İraqli Qaribaşvili bildirib. İnsanlar tərəfindən konstitusiya hüquqlarından toplaşma və ya media hüquqlarından istifadəyə maneçilik törətməyin hədəfləyən bütün növ zorakılıqlar qəbul edilməzdir. Bu barədə Amerika Birləşmiş Ştatlarının səfri Kelly Degnan bildirib. Məsuliyyətin kimə yüklənilməsi və baş nazirin istifa verib verməməli olması da dair jurnalistlərin suallarını cavablandıran Amerika Birləşmiş Ştatları səfiri buna gürcü xalqının qərar verməli olduğunu bildirib. TV Privelinin operatorunun vəfatına Avropalı parlamentarlar bəyanatla münasibət bildiriblər. Lekso Laşkaravanın vəfatı tam və obyektiv şəkildə araşdırılmalıdır. Cəmiyyətin bütün üzvlərinə müraciət edirik. Sakitliyi qorusunlar və təxribatların olmaması üçün təmkinli davransınlar. Laşkaravanın vəfatı və polisin zorakı hücumları fonunda təəccüblü hərəkətsizliyi vaxtındaca araşdırılmalıdır, deyə Andrius Kubilius və Rasa Liukovic ilə birgə məktubunda oxuyuruq. Gürcüstan yaxın 10 illiklər ərzində onun inkişafını, uğurunu və ya uğursuzluğunu müəyyən edəcək olduqca ciddi yol ayrıcındadır. Gürcüstan əksəriyyəti artıq qəti şəkildə və uzun zaman bundan əvvəl Avropa sayağı inkişafı və Avropa dəyərlərini seçib. Bununla yanaşı bu yolda inkişafa maneçilik törətməyə və bunu dəyişməyə çalışan qüvvələr fəaliyyət göstərir. Gürcüstanda Tbilisi Gürür yürüşünə qarşı keçirilən mitingdə 53 jurnalistin hədəf alındığı və döyüldüyü son dövrdə inkişaf edən hadisələr bu cür cəhdlərdən biridir. Xəsarət almış mətbuatın işçilərindən biri Leksol Aşkaravanın vəfatı bizi kədərləndirdi, deyə bəyanatda qeyd olunub.
Nino Lomjariye Daxili İşlər Nazirliyinə müraciət edərək mümkün zorakılıq qruplarının hərəkətlərinə görə məsuliyyət daşıyan əsas şəxsləri aşkarlamağa və onlara qarşı cinayət tədbiq başlatmağa çağırır. Ombudsmanın verdiyi açıqlamada qeyd olunub ki, Daxili İşlər Nazirliyi və Prokurorluq ən qısa müddətdə hərəkət etməli və istintaqla bağlı ictimaiyyətə proaktiv ətraflı məlumat verməlidirlər. Xalq müdafiəçisi TV1 Veynin şirkətinin operatoru İyulun 5-in və 6-sında məhz zorakılıq hücumundan qurban biri olan Aleksandr Laşkaravanın vəfatı faktı ilə əlaqədar effektiv istintaq aparılmasını və Laşkaravanın bədən xəsarətləri, psixoloji, emosional stres və əldə olunan nəticə arasında səbəb-nəticə əlaqəsini müəyyən edilməsini gözləyir. Fransanın səfiri Leksu Laşkaravanın ailəsinə baş sağlığı verir. Bazar ertəsi günün homofobik zorakılıq zamanı vəzifəsini yerinə yetirən məlumatı çatdırmağa çalışan ağır yaralanan Leksu Laşkaravanın ölümünü ürək ağrısı ilə öyrəndim. Ailəsinə və həmkarlarına baş sağlığı verirəm. Sərbəst toplaşmağa və mətbuata azadlıq, ayrı-seçkilik və nifrətə mübarizə zorakılığa yox, deyə Diego Kolas bildirib. Utanc Hərəkatının ofisində TV1 Veylinin çəkiliş qrupuna hücum fəqdi ilə əlaqədar daha bir nəfər saxlayıblar. Hüquq mühafizə orqanlarının işçiləri jurnalistin peşə fəaliyyətinə zorakılıq təhdidi ilə qanunsuz müdaxilə, zorakılıq və qrup şəklində zorakılıq faktları ilə əlaqədar 1992-ci il təvəllüdlü şəxsi həbs ediblər. Cinayət Məcəlləsinin 154-cü maddəsinin 2-ci, 156-cı maddəsinin 2-ci hissəsinin A bəndi və 225-ci maddəsinin 2-ci hissəsi ilə istintaq aparılır. İyulun 5-də mətbuat nümayəndələrinə qarşı həyata keçirilən zorakılıq faktları dair başladılan istintaq çərçivəsində hüquq mühafizə orqanlarının işçiləri ümumilikdə 20 nəfəri saxlayıblar. Onlar arasında 5-i TV1 Veylinin çəkiliş qrupuna qarşı fiziki və sözlü təhqir etdiyinə görə saxlanılıb. Cinayətdə iştirak edən digər şəxslərin müəyyən edilməsi, saxlanılması məqsədi ilə istintaq operativ tədbirləri davam edir. Parlament Ali Məhkəmə Hakimliyinə 6 namizəd təsdiq etdi. Qoça Abuseridzenin 79 deputat dəstəklədi, 5-i əleyhinə səs verdi. Georgi Qoqiyaşvilini 79 deputat dəstəklədi, 4-ü əleyhinə səs verdi. Eka Zarnacenin namizədliyini Hüquq Komitəsinə olduğu kimi sesiyada da baş tutmadı. Onu 5 deputat dəstəklədi, əleyhinə isə 6 deputat səs verdi. Levan Tevzacı 77 leyhinə, 6 əleyhinə. Ketevan Mesxişvili 4 leyhinə, 2 əleyhinə. Revaz Nadariya 77 leyhinə, 6 əleyhinə. Bidina Sturova 78 leyhinə, 6 əleyhinə. Laşa Kociyaşvili 79 leyhinə, 5 əleyhinə. Georgi Sulaşvili 3 leyhinə, 7 əleyhinə. Ədliyyə Şurasının təqdim etdiyi 9 namizədin 6-sını dəstəklədilər. Hüquq Komitəsində olduğu kimi 3-ü baş tutmadı. Gürcüstanda koronavirusa 659 yeni yoluxma halı qeydə alınıb. Bu barədə hökumətin xüsusi web səhifəsində StopCovid-də məlumat biraz bundan əvvəl yenilənib. Ölkədə son 24 saat ərzində 713 nəfər sağalıb, son bir sutkada 16 pasiyent koronavirustan həlak olub. Son 24 saat ərzində ölkədə 14200 ədəd test aparılıb. Onlardan 6608-i antigen sürətli test, 7592-si isə PCR testi olub. Ölkədə koronavirusun aşkarlanmasının müsbətlik göstəricisi belədir. Günlük 4,64%, son 14 günün 3,78%, son 7 günün isə 4,24%. Ölkədə COVID-19-un yayılmış bütün ştamlarından vətəndaşları peyvəndləmə qoruyur. Bu barədə allergolog, immunolog Bidina Kulumbekov bildirir. Onun sözlərinə əsasən Çin Sinopharm ilə peyvəndləməyə əhalinin aktivliyi plana müəyyən edilmiş saya uyğun deyil. Mütəxəssis bildirir ki, dövlət Gürcüstanın bölgə və kəndlərində peyvəndləyə çatımlılığı artırmalıdır. Bu sizə 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-a qədər sağollaşıram.